Salam, axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları, xoş gördük hər birinizi. Bəli, bu bizi verilişindən mən Rəşad Tərlanoğlu və dəyərli müsahibimlə, dəyərli qonağımızla bu bizi söyləmək üçün məhz efirlərinizin, ekranlarınızın qonağıyıq. Əziz tamaşaçılarımız, bir saat ərzində verilişimiz canlı olaraq yayımlanır və təbii ki, suallarınız olarsa və yaxud da biz hər zaman söyləyirik ki, iradlara da biz açığıq. Təbii ki, söylədiyiniz iradlarda biz tənqidlərdə heç birində qərəz axtarmayacaq. Sizin tənqidləriniz də olsa mütləq bizlərə ünvanlayın və mövzumuzla bağlı qonağımıza hər hansı bir sualınız da olarsa mütləq bir saat ərzində cavab verməyə çalışacaq. ITV1 kanalında verilişləri canlı olaraq izləmək istəyirsinizsə, sadəcə YouTube portalından ITV1 kanalına abunə olmağınız kifayət edər. Bəli, vaxt itirmədən studiyamızın dəyərli qonağını məhz sizlərə təqdim etmək istəyirəm. Bugünkü qonağımız rəssam bir xanımdır, Şəfiqə İsmayılovadır. Xoş gəlmişsiniz Şəfiqə xanım. Xoş gördük. Şəfiqə xanım, biz verilişdən qabaq sizinlə danışdıq. Mən tanıdım sizi. Bizim deyək ki, studiyamızda bizim operatorlarımızdan belə hər biri sizi tanıdı. Amma istərdik ki, siz də özünüz haqqında məlumat verin. Təbii ki, bizi izləyən dəyərli tamaşaçılarımız da sizi tanısın. Şəfiqə İsmayılova kimdir? Buyurun. Adım dediyiniz kimi Şəfiqədir, 22 yaşım var. Artıq bir neçə il rəssamlıqla məşğulam. Bakı Humanitar Kollecinin tələbəsiyəm, 4-cü kursda. Sərgilər olur, müsabiqələr olur, iştirak edirəm, şəkil çəkirəm. Şəfiqə xanım, bax, sizin ixtisasınız nədir ümumiyyətlə? Dekorativ tətbiqi, incəsənət və xalq sənəti. Aha, rəssamlığın özü də bir incəsənətdir, təbii ki, incəsənətinin ən öndə gedənlərindəndir və mən burada bir portret gördüm və istərdim ki, bax, bu portreti tamaşaçılarımıza, bizi izləyənlərə göstərim və istərdim ki, Şəfiqə xanım bu şəkili bizim veriliş boyu bir saat ərzində, təbii ki, verilişimiz bir saatdir və Şəfiqə xanım bu rəsmi çəksin. Və təbii ki, suallarımız olacaq, söhbət edə-edə və sizin üçün bir çətinlik olmaz ki, bu şəkili çəkmək? Yox, yox. Heç bir problem olmazsa, o zaman buyurun, siz rəsmi çəkə-çəkə, mən də sizə suallarımı ünvanlayım və təbii ki, sizin də izninizlə, mən hər zaman sual da verəndə, hər hansı bir mövzuda olsa da, mən ümumiyyətlə qonaqlarımdan da icazə alıram və istədiyim... Daha doğrusu sizə belə bir sualla müraciət eləmək istəyirəm ki, bax Şəfiqə xanım, sizin çəkdiyiniz rəsimlərdə ən çox sizin deyərdim ki, ürək döyüntünüz, mənəvi rahatlıq tapdığınız hansı mövzular olur ki, siz o mövzuya toxunursunuz ən çox? Olur abstraksiya, olur kompozisiya, grafika, nəsə, akvarellə, jivopis, ən çox üstünlüyü onlara verirəm. Aha, bax, düşünün ki, bir rəsmi çəkirsiniz, düzdür. Hər hansı bir çiçəyi çəkirsiniz və yaxud da hər hansı bir mövzuya toxunursunuz. Siz o rəsmi çəkəndə hansı duyğularla çəkirsiniz? Siz onu yaşayırsınız, o gözünüzün önündə gəlir, necə olur? Yəni, bunlar haqqında istəyirəm. Əlbəttə, sözsüz elə olur. Yəni ki, heç nəyi hiss eləməsən, heç nəyi yaşamasan, sən çətinliklə nəsə çəkə bilərsən. Ona görə... Nədənsə ilhamlanırsan, kimdə deyib, dıxnavləyirsə, belə də rəsimlər gedir. Adətən, mən özümü deyim, mən yorğun olanda riyaziyyat, hər hansı bir riyaziyyat elmində, hər hansı bir misalı, məsələni həll edəndə nəsə mənəvi rahatlığım, yorğunluğum çıxır deyərdim. Sizin yorğunluğunuz, ümumiyyətlə, Şəfiqə xanım nədən yorulur? Həyatda nədən yorulursunuz? Deyə bilmərəm ki, mən nədənsə belə çox yoruluram. Amma əgər nəsə yorğunluğu olsa da, yenə də öz sənətimdə öz sakiliyi tapıram mən. Yəni, bu sizin təhsiliniz, rəsim üzrə təhsiliniz olubmu ümumiyyətlə? Əslində, mən heç vaxt müəllimlərin yanına getməmişəm. İnki özüm başladım çəkməyə. Məndə papa da rəssamdır, mama da rəssamdır, halam da
Aha. Biraz yani belə deyək ki, bu günlə gələn bir şeydir. Aha, müəllim yanına getməmişəm demək də olmaz. Çünki üzr sizin deyərdim ən böyük müəlliminiz elə sizin valideynləriniz bəli, olub. Bəli, düzdür. Valideynlərin tərəfindən də dəstək olub, nəsə mənə köməklik ediblər. Deyiblər necə nə eləmək lazımdır, amma mən müəllimlərin yanına getmək istəyəndə düzdür, papa mənə belə bir söz dedi ki, sən onların yanına getsən, onlar başlayacaq deməyə ki, bunu çək belə, bunu belə çək, yəni ki, öz qaydanla çək. Aha, aydındır. Burada hal-hazırda siz bunu siz karandaşdan çəkmisiniz də, siz indi bunu rəngləyirsiniz, düzdür? Bəli, bəli. Çox maraqlıdır, həqiqətən də mənim üçün maraqlıdır. Bax, siz indi rəngləyirsiniz, bunu çəkmisiniz. Hansı hisslərdir, hansı duyğulardır? Sizin gözünüzün önündən keçən o deyərdim, o anlar nədir ki, bizlərdə yoxdur o? Prosta bir bu bir qadının obrazıdır. Bu qadın biraz orada biraz belə fikirlidir. Prosta xoşuma gəldi, həm də ki texnika. Mən həmişə bu texnikada işləyirəm deyə ona görə mənə yaxın olub. Aha. Tam olaraq belə burada bir xanımın bir həm fikirli, həm belə deyərdim də necə bir forması var ki, yəni biz bunlarda biz qeyri-adi bir heç bir şey görə bilmirik, sadəcə insan portreti görürük. Düzdür, orada belə bir qeyri-adi bir şey yoxdur, sadəcə necə formada çəkilib bu, iminə akvarel sulu boyadı, o rəngi iminə açıq, siz orada prozraçnost iminə var. Aha, aydındır. Neçə vaxt deyərdim, rəsimlə məşğulsunuz dediniz? 2014-15-ci ildən. Aha, neçə yaşınızdan olur bu artıq? Mənim maradasa 15-16 yaşım var idi. 15-16 yaşından siz profesional formada çəkirsiniz? Başladım çəkməyə, bəli, sonra hər dəfə daha yaxşı alınırdı. Sizin sərginiz olmayıb ümumiyyətlə? Şəxsi sərgim olmayıb, amma dəfələrlə mən iştirak eləmişəm sərgilərdə. Xətai qaleriyasında, İçəri şəhərdə olub, gənclər evində olub, çox belə yerlərdə olub. Maraq nə dərəcədə olub sizin rəsimlərinizə? Mənim bir neçə rəsimlərim satılıb, yəni ki, gəliblər, baxıblar, bəyəniblər. Bax, satışdan söhbət getdisə, belə bir sual da vermək istəyirəm. Ən belə deyərdim, bahalı çəkdiyiniz rəsimin qiyməti nə qədər olub? 480 manat. 480, hansı mövzu olub? Abstraksiyaydı şəhər. Aha, yəni belə maraq var da, yəni ən əsasını kesin. Bəli, yağlı boya ilə. Bəli, təşəkkür edirəm, doğrudan da. Mən sizə suallar çox vermək istəmirəm. Sual vermək istəyirəm də, amma çünki məni maraqlandıran suallar var və bir tərəfdən də istəmirəm ki, sizin burada rəsiminiz yarımçıq qalsın və onu qeyd edim ki, bizim izləyicilərimiz bizi Gürcüstandan izləyirlər, Türkiyədən izləyirlər, Rusiyadan izləyirlər, bəli, təbii ki, bölgələrimizdən bizi izləyirlər, hər birini ayrı-ayrılıqda bir daha axşamınız xeyir olsun, doğrudan da bizlər varıq, sizlər üçün varıq, təbii ki, bizi də bu bizi edən hər zaman siz dəyərli tamaşaçılarımızsınız və ayrı-ayrılıqda təşəkkür və minnətdarlığımı bildirirəm və suallarım çoxdur və istərdim ki, bir sual da verim, amma siz onu işləyə-işləyə cavab verə bilərsinizmi? Buyurun, bəy. Vaxtımız ola bilsin ki, qısıtlı olar, tez bitər verilişimiz və təbii ki, istərdim ki, rəsim də bitsin. Sərginiz olmayıb, şəxsi sərginiz olmayıb, amma planda var mı belə bir? Bəli, planda var. Mən istəyərdim ki, ya qışdan sonra, ya da ki, artısı mayda, apreldə olsun. Aha, yaz qabağı, yəni belə bir sərgini planlaşdırırsınız. Sonra belə bir sualım da vardı, onda çünki həqiqətən də insanları da maraqlandıracaq bir sualdır ki, bu. Yəni, sizə rəsimə sevginiz haradan yaranır? Bu elə bir ki, içindən gələn bir hissdir. Mənim şey baxmışam, görmüşəm rəsimlərə, çox belə qaleriyada gəzmişəm. Bu, prosto neçə ildir ki, mən bu sənədlə məşğul olmuşam, onsuz mən yaşaya bilmərəm. Aydındır, təşəkkürümü bildirirəm və qeyd edim ki, bizi Rusiyanın Tümen şəhərindən izləyirlər. Salamlarımızı çatdırırıq, həm vətənlərimiz, həm yerlərimiz bizi Rusiyadan izləyir və təbii ki, Sabirabad rayonundan bizi izləyirlər, salamlayırıq. Göyçaydan
təşəkkürümüzü bildiririk. Göyçaydan bizi izləyirlər tamaşaçımız. Təşəkkürümüzü bildiririk hər birinizə və çox sağ olun deyirik. Və təbii ki, suallarım çoxdur, amma istərdim ki, bir neçə sual əlavə edəm. Bax, sizin bu rəsmi çəkirsiniz hal-hazırda. Burada diqqətli bir baxış var. Həm nifrət baxışı var. Yəni, bəlkə mən səhv görürəm, tamaşaçılarımız da öz fikirlərini söyləsin. Burada nifrət baxışı kimi bir, həm küskün baxış deyərdim, həm nifrət baxışı deyərdim. Siz nə görürsünüz bu rəsmdə? Məncə orada nifrət baxışı yoxdur, orada prosto belə zayıqrını bir cəhət var. Mən bir daha deyim ki, mənim gözlərim, əziz tamaşaçılarımız miyopdur. Yəni, mən düzgün görməyə bilərəm. Əsas odur ki, rəssam xanımımız düzgün görür. Mən 9 nömrəli miyop gözlərim var, onu da deyim ki. Və sizin, onu da deyim ki, Şəfiqə xanım söz verdi ki, gələn həftə mənim də şəxsi portretimi çəkəcək. Bəli. Onu da siz dəyərli tamaşaçılarımıza mütləq biz çatdıracaq. Sonra siz başqa hansı mövzulara toxunursunuz? Belə deyim də, rəsimdə. Həm portretlər olur, həm peyzaj olur, abstraksiya, kompozisiyalar. Mən indi halça üzrə buyuram. Məndə fakültət dekorativ tədbiqi, cəsənət və xalq sənətidir, halçalar, halça çirəsəm. İndi çox belə üstünlüyüm, mən halçalara da verirəm, bizim milli naxışlarımıza, bizdə diplomlu iş, biz özümüz halça toxuyuruq, ondan sonra biz, bilir ki, halçanı çəkəcəyik, o da var. Halça üzərində siz naxışları, siz çəkirsiniz, yəni rəsim çəkirsiniz, sonra onu... Bəli, biz çəkirik millimetrovkada, sonra onu halça kimi toxuyuruq. Aha, aydındır. Təşəkkürümü bildirirəm və təbii ki, bizim reklamlara ayrılasıyıq. Biz reklamlardan sonra biz təbii ki, birlikdə olacaq, amma onu deyim ki, Şəfiqə xanım bugün söz verib bu rəsmi tamamlayacaq, biz də onu sizə təqdim edəcəyik, amma reklamlardan sonra biz yenə birlikdə olacaq. Reklamlar. Həyat belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Tamaşaçılar, hər həftənin şənbə günü saat 18:00-da mən Əhməd Pərvizoğlu və həmkarım. Mən Şahnaz Əmraslanovun təqdimatında şovbiz verilişini izləməyi unutmayın. Şov aləmdə baş verən hadisələr, qalmaqalları bizdən alın. Çox maraqlı olacaq. Qaçırtmayın. Hələ elə. Bəli, ITV1 kanalının daimi izləyiciləri, istedadını göstər bir yarışmasına artıq start verdik. Hər həftənin bazar ertəsi saat 20:30-da istedadlarınızı seçin. Bəli, bəyəndiyiniz iştirakçının adını, soyadını 055-749-6190 nömrəsinə yazıb göndərirsiniz. Unutmayın, qalibinizi özünüz təyin edəcəksiniz. Xoş gördük, dəyərli televiziya tamaşaçıları. Hər həftənin şənbə günü saat 16:00-da mən Aynur Ulduz Demirovanın təqdimatında hər şey sizin üçün. Problemləriniz varsa, kədərinizi, sevinizinizi bizlə bölüşə bilərsiniz. Buyurun, gələ bilərsiniz. Dəyərli ITV1 kanalının daimi izləyiciləri, hər həftənin çərşənbə axşamı saat 19:30-da Mədəniyyət Gəncə Sənət verilişi mən Azər Laçınlının təqdimatında ekranlarınızın qonağı olacaq. Bilin ki, mədəniyyətin özü də bir incəsənət. Hələ də
toyunuzu harada edeceğinizi düşünürsünüz? Hele de karar vermemişsiniz? Eleyse Rast Plaza'ya gelmeden karar vermeyin. 450 nəfərlik möhtəşəm zalımızla hem siz hem de qonaqlarınız unudulmaz bir gün yaşayacaklar. Şar ve zər yağışı, kran çekilişi, toyunuzu daha da rəngarəng edecek. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyə olunur. Rast Plaza, hədiyə edin subaylarınıza. Xoş gördük, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonağı olacağım. Həm təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız gün. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Royal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Ayşığında gönlümü verdim, ayşığında mən səni gördüm, ayşığında gönlümü verdim, ayşığında. Salam, dəyərli televiziya tamaşaçılarım. Mən Ülviyyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar ertəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tam da zamanında gəldin, hazırdım bebeğim ben sana. Tam zamanıydı teninə dokunmanın, hazırdım. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənirə Şəmmət qızın təqdimatında qızı səslər verilişinə baxmağı unutma. Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən, bəzəyini şərəfə qədər. Azdımı, ofsundumu, telə bax Allah, telə bax. Pərdə üstə dalğalanan tülə bax Allah, tülə bax. Hörmətli izləyicilərimiz, hər həftənin bazar günü saat 18:00-da mən Leyla Qazaxlının təqdimatında sehirli saz verilişinə baxmağa sizləri dəvət edirəm.
Bəli, əziz tamaşaçılarımız, reklamlar bitdi. Biz də verilişimizə qaldığımız yerdən davam edirik və qeyd edim ki, qonağımız gənc rəssam xanım Şəfiqə İsmayılovadır. Şəfiqə xanım, bax, belə bir sual da istərdim ki, sizə ünvanlayım. Bax, adilikdə qeyri-adilik deyəndə siz nəyi nəzərdə tutursunuz? Elə olub ki, yəni, bir qeyri-adi, nə isə bir qeyri-adi, çəkilməyən bir rəsmi siz çəkəsiniz? Yəni ki, öz beynimdə nəsə fikirləşən. Əslində, olur elə şeylər, prosto arada olur bunları elə bir ki, kağıza. Перевести на бумагу бывает иногда трудно. Şeyləri çətin olur. Amma yenə də olur belə şeylər. Aha. Yəni, ən çox siz hər hansı bir portreti və yaxud da gözünüzlə gördüyünüz bir rəsimləri çəkirsiniz də? Yox, öz rəsimləri də mən çəkirəm. Çoxlu rəsimlər var ki, mən öz rəsimlərdə. Yəni, öz beyninizin təxəyyülü deyərdim. Elə bir rəsimləriniz də var. Yəni, onlar hansı rəsimlərdir? Elə dediyim kimi, ən çox sevdiyim направление абстракцияда. Aha, aydındır. Bəli, bizim SMS-lərimizdən bizə yazanlardan bəli var. Gürcüstandan bir daha bizi salamlayırlar. Rəssam xanımımıza da uğurlar arzu edirlər. Şəfiqə xanım, təşəkkürümüzü bildiririk. Bəli. Təbriz bəy, SMS-lərimiz var mı? Sizə yazıblar mı ümidlə? Salam Rəşad. Mən də xanımı salamlayıram. Xoş gəlibdi, həqiqətən də gözəl rəsimlər, əsərlər çəkir, maşallah olsun. Bəli, SMS-lərimiz çoxdur. İlk növbədə deməlidir bizə hal-hazırda qoşulub Gülya Mamedova. Salamları bizi, Gülya Mamedova Bakıda həmişə daimi bizim izləyicilərimizdən biridir. Gülya xanımı salamlayıram buradan. Bəli, Əhməd Quliyev yazıb. Salam Rəşad, necəsən? Qonağımı salamlayıram. Şəfiqə xanımı tanıyıram. Çox gözəl, möhtəşəm rəsimləri var. Çox bəyənirəm. Çox xoşdur oldu onu efirdə görmək. Həmişə gözəl, istedadlı qonaqların olur. Uğurların bol olsun. Şəfiqənin uğurlar. Rəşad, sənə də uğurlar arzu edirəm. Təbriz Məlikə xanıma da salamlar olsun. Çox sağ olun. Bəli, Şəhriyar Zeynalov yazıb bizim gözəl qarmon ifadçımız. Salam Təbriz, necəsən? Xoş gördük, Rəşad da salamlayıram. Salamlayırıq, Şəhriyar. Necəsiniz? Qonağımız da xoş gəlibdir. Həqiqətən də gözəl əsərlərdir. Allah uzun ömür versin, can sağlığı versin. Gülya Məmmədov yenidən yazılıb. Salam uğurlar xanımıza. Çox sağ ol, Gülya xanım. Bəli, Məlikə Göysalı yazıb. Salam, Rəşad, necəsən, Təbriz bəy, ITV-nin döyünən ürəkləri. Bəli, xanım da xoş gəlib, eşq olsun, gözəl əsərlər çəkir. Təşəkkür edirik, maşallah olsun. Rəşad, SMS-lərimiz bunlar da hələ ki, gəldiksin, inşallah səsləndirəcəm. Bəli, çox sağ ol, Təbriz. Mənim də belə yazıblar burada, şəxsi WhatsApp nömrəmizə SMS yazan var və istərdim ki, onu da mən səsləndirim. Bəli, bizi Rusiyanın Yekaterinburq şəhərindən salamlayırlar, izləyirik sizi. ITV bir kanalı daim öndə olan bir televiziyada zövqümüzə uyğun olan verilişlər təqdim edir. Təşəkkür edirik və yenidən mən sizlərə deyirəm, əgər sizin ürəyinizcə olursa, bizim verilişlərimiz, bizim təqdimatlarımız məhz sizlərin zövqünə uyğundursa, nə xoşbəxtliyi bizə deyərdim. Təşəkkürümü bildirirəm və təbii ki, bizləri var edən siz dəyərli tamaşaçılarımızsınız. Çox sağ olun. Və siz dediniz ki, planınızda var rəssim sərgisi. Bəli. Orada hansı mövzunu fikirləşmişsinizmi ümumiyyətlə? Adətən bir mövzu olur da, yəni o mövzuya uyğun. Bəli, elə bir ki, kolleksiya kimi şəkillər mən eləmək istəyirəm şəhər haqqında. Aha. Şəhər elə bir ki, bir neçə nöqtələri çəkmək. Bakı şəhəri haqqında. İnşallah, indidən biz xeyir dua veririk, xeyirli, uğurlu olsun deyirik və təbii ki, Şəfiqə xanım bizim gələcəkdə də bizim studiyamızın qonağı olacaq. Siz başqa televiziya kanallarında iştirak eləmişsinizmi ümumiyyətlə, qonaq olmuşsunuzmu, sərgilərinizi nümayiş etdirmişsinizmi? ATV-də olub, ATV qaleriyasında olub sərgi, orada da iştirak eləmişəm mən, belə indi sizin yanınızın gəldim. Sizin rəsimlərinizi görmək üçün tamaşaçılarımız var, izləyənlər var və yaxud da ən azından sizin də bir izləyici kitləniz ola bilər də, yığmısınız. Və sizin bu rəsimlərinizi görmək üçün və yaxud da əldə eləmək üçün kimə müraciət eləməlidirlər? İnstagram səhifəsi var, orada hamısını qoymuşam mən, orada bir şey var.
Aha, siz həmin Instagram səhifənizi də söyləyin tamaşaçılarımıza. Bəli, şafi.ismailova. Aha, oradan yəni sizə müraciət eləmək asan bir olar. Təşəkkürümü bildirirəm və indi bilmək istəyirəm ki, Şəfiqə xanım rəsimin hansı hissəsindəyik biz artıq? Gözləri mən biraz işlədim, indi keçirəm ümumiyyətlə dərinə ton vermək. Aha, onu da siz bunu bir rəng ilə çəkirsiniz də? Bəli, bu monoxrom kimidir. Aha. Monoxrom portretdir. Aha, yəni bizim efir vaxtımızın qısa olduğunu nəzərə alaraq siz belə çəkirsiniz, yoxsa bəli, necə? Həm də ki, belə, həm də mən aha, monoxrom çəkiləri xoşlayıram. Elə bir rənglə bütöv tonları göstərmək, bunu da bacarmaq lazımdır. Bu xanımın portretini siz bu bir tanıdıq bir xanımdır, yoxsa haradansa? Yox, mən bunu internetdə görmüşəm. Bir qadın kimi, obraz kimi bəyəndim deyə çəkdim. Obraz kimi deyir sizi, Şəfiqə xanım. Bax, bu obraz olaraq, tam olaraq mən onu sizdən o fikri tam olaraq ala bilmədim. Bir obraz olaraq siz bu rəsimdə nəyi siz görürsünüz? Ən əsası odur, bir obraz kimi. Yəni, burada qeyri-adi bir obraz nə var? Bu Angelina Jolie-yə oxşayır, əsas tamaşaçıların üstünə baxın, ağızdan, dodaqdan biraz oxşarlığı var. Bəli. Bəli. Üz quruluşu biraz qeyri-adidir, bu hisslər, yanaq hissləri, həm də ki, vzqlad, necə baxır qadın, onun saçları, bilmirəm, ürəyimə yatdı, onu götürdüm. Bir qadında, bir rəssam kimi sizdən soruşuram, bir rəssam xanım kimi sizdən soruşuram, bir qadında siz görmək istədiyiniz sima hansıdır? Hər zaman o xanımda o sima olsun. Bütün xanımlara məsələn onu şamil edərsiniz ki, yəni bütün xanımlar o simada olsun. Özünə çox dəyər vermək, belə bir obraz kimi, özünü həmişə novosatiya sibə dirəcət. Aydındır. Təşəkkür edirəm. Və Şəfiqə xanım hal-hazırda, bəli, gözlərini çəkir və gözləri bitdi artıq. Bunun siz... Demək olar. Aha. Maraqlısı odur ki, bunun ağız hissəsini necə eləyəcəksiniz? İndi ora keçirəm mən. Bəli, əsas onu eləyək. Ağız, siz bunun ağızını necə eləyəcəksiniz? Qara rəngdə olacaq dodaqları yoxsa? Boz, açıq boz, biraz harda tün var. Aha. Kölgə yerlərdə qara olacaq. Bu rəsimi siz... Necə çıxarmışsınız? Yəni, internetdən çıxarmışsınız, hazır bu formada çıxarmışsınız da. Aha, aydındır. Çox maraqlı bir rəsimdir. Bugünkü günə qədər sizə, yəni bu sahədə ən çox dəstək olan deyərdim də. Belə həm maddi deyərdim, həm mənəvi deyərdim. Ən çox dəstək olan kimdir? Əsas mənim valideynlərimdir. Mənim müəlliməm, mətanət müəllimə. Ona indidən salam. Efir vasitəsilə belə salam söyləmək istəyirəm. Bizim şöbə müdürümüz Fərvanə müəllimə. Amma ən çox evdən gəlir dəstək mənə. Baba, mama, belə onlar həmişə yanımdadır. Rəsim çəkərsən, çəkərkən adətən maddiyyata nə dərəcədə ehtiyac duyulur? Maddiyyata nə dərəcədə ehtiyac duyulur rəsim çəkərkən? Yəni, maddi çox mu lazım olur sizin rəsimlərinizə? Maddisiz. Yəni, pul deyərdim də, yəni maddi... Yox, deməzdim, boyaları deyirsiniz, kağızları. Yox, elə də çox getmir. Əsas odur ki, necə çəkəcəksən sən onu? Bəli, əsas odur, təbii ki, zövqlə çəkməyiniz varsa, o özü böyük bir uğurdur. Bəli. Təbii ki, bizim yenidən... SMS-lərimiz də olmalıdır. Mən istərdim ki, siz rəsimi çəkərkən mən o SMS-lərə bir daha toxunum. Bəli, bizə yazanlardan yazıb Gülnar Tağıyeva yazıb bizi, İmişli rayonundan salamlayır bizi. Təşəkkürümüzü bildiririk. Gülnar xanım, əleyküm salam. Bəli, xəbərekspres.az saytı Ruhiyyə Eldar qızı. Bəli, təşəkkür edirik. ITV1 kanalının daimi dostu deyərdim. ITV-nin konsert proqramlarının informasiya dəstəyi Ruhiyyə Eldar qızı, sağ olun, təşəkkürümüzü bildirir, izləyir bizi. Bizi izləyən Mehriban xanım izləyir bizi. Bu da İmişli rayonundan, Qaradonlu kəndindən bizi izləyir. Təşəkkürümüzü bildiririk. Bəli, bizi izləyənlərdən Vüqar Təmkin bizi izləyir, salamlayır.
uğurlar arzu edir bizlərə. Çox sağ olun Vüqar. Musiqili meyxana ifaçısı Vüqar təmkini də salamlayırıq. Bəli, bizi izləyənlərdən Elməddin Saatlı rayonundan Elməddin bəy bizi salamlayır. Təşəkkürümüzü bildiririk. Əleyküm salam. Tərlan Əsgərov da bizi salamlayır, izləyir. Çox sağ olun. Təşəkkürümü bildirirəm. Və bizi izləyənlərdən növbəti SMS-lərimizdən Elçin bəy, axşamınız xeyir olsun. Bəli, bizə də maraqlıdır sonda bu rəsimin necə alınacağı. Bəli, çox az qalıb. Deyərdim ki, son dəqiqələr qalıb artıq. Yoxsa nə qədər qalıb? Tamaşaçımız intizar. Bəli, 10 dəqiqəyə hazır olacaq. Təbii ki, sizi də intizarda saxlamaq istəmirik. Bəli, bizi izləyənlərdən Tural Musayev bizi izləyir. Təşəkkür edirəm, Tural Musayev. Nə yazıb? Aha. Xahiş edirəm, mənim deyir SMS-imi oxuyun. Xanımı salamlayıram. Doğrudan da o xanımın şəklini yaratsa, çox sevinərik həqiqətən də. Əsas odur, onun o cizgiləri düzgün formada bizə çatdırsın. Bəli, Tural Musayev özü də rəssam olduğunu qeyd edir. Salamlayırıq Tural bəyi də. İnşallah, deyərdim ki, Tural bəyi sizi də dəvət eləyərik bizim verilişimizdə. Deyərdi, bizim Şəfiqə xanımla birlikdə tet-a-tet bir yarış keçirdərik sizin rəsimlərinizlə və Şəfiqə xanımın rəsimləri ilə və təbii ki, jurilərimizlə birlikdə qiymət verilərlər. Aha. Bəli, hələlik SMS-lərimiz bu qədərdir. Aha, biri də bir nəfər, salam Rəşad, necəsən? Necəsən? Mənəm. Aha. Siz kimsiniz? Amma tanıya bilmədim. Salam Rəşad, necəsən? Mənəm. Təşəkkür edirəm. Mənəm. Çox sağ olun. Doğrudan da. Tamaşaçılarımız bilmirəm nə ifadə eləmək istəyir, fikirləşir de bilmirdim. Bəli. Reklamlara ayrılırıq. Bəli, reklamların vaxtıdır mı? Aha, reklamlara ayrılaq. Reklamlardan sonra biz yenə birlikdə olacağıq. Reklamlar. Hələ də toyunuzu harda edəcəyinizi düşünürsünüz? Hələ də qərar verməmisiniz? Elə isə Rast Plazaya gəlmədən qərar verməyin. 450 nəfərlik möhtəşəm zalımızla həm siz, həm də qonaqlarınız unudulmaz bir gün yaşayacaqlar. Şar və zər yağışı, kran çəkilişi, toyunuzu daha da rəngarəng edəcək. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyə olunur. Rast Plaza, hədiyə edin subaylarınıza. Xoş gördük, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonaq olacağım. Ən təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Rüyal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Ayşığında gönlümü verdim, ayşığında mən səni gördüm, ayşığında gönlümü verdim, ayşığında. Salam, dəyərli televiziya tamaşaçılarım. Mən Ülviyyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar verpəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tam da zamanında gəldin, hazırdım bebeğim ben sana. Tam zamanıydı teninə dokunmanın, hazır. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənirə Şəmmət qızın təqdimatında qızı səslər verilişinə baxmağı unutma. Sən ana xəzərimin sahilində
Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən Gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən, bəzəyini şəfəqdə. Hələ də toyunuzu harda edəcəyinizi düşünürsünüz? Hələ də qərar verməmisiniz? Elə isə Rast Plazaya gəlmədən qərar verməyin. 450 nəfərlik möhtəşəm zalımızla həm siz, həm də qonaqlarınız unudulmaz bir gün yaşayacaqlar. Şar və zər yağışı, kran çəkilişi, toyunuzu daha da rəngarəng edəcək. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyyə olunur. Rast Plaza, hədiyyə edin subaylarınıza. Gördüyü hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonağı olacağım. Həm təmiz ay sulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Rüyal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Ayşığında gönlümü verdim, Ayşığında mən səni gördüm, Ayşığında gönlümü verdim, Ayşığında. Salam, dəyərli televiziya tamaşaçılarım. Mən Ülviyyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar ertəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tam da zamanında gəldin, hazırdım bebeğim ben sana. Tam zamanıydı teninə dokunmanın, hazırdım. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənərə Şəmmət qızın təqdimatında Qızı Səslər verilişinə baxmağı unutma. Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən Gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən, bəzəyini şəfəqdə. Bu
qonaqlarımız. Reklamlar bitdi. Biz də verilişimizə qaldığımız yerdən davam edirik. Bəli, bir daha qeyd edim. Gənc rəssam xanım Şəfiqə İsmailova qonağımızdır. Bəli, reklam arasında da biz rəsimlərimizi davam etdiririk, çəkirik rəsmi. Deməli, hansı səviyyədədir indi hal-hazırda rəsmin? Deyək ki, bitməsinə nə qədər qalıb? Demək olar ki, hamısını mən bitdim. Biraz burun hissəsi qalıb. Aha. Xanımın burnu biraz böyükdür, biraz vaxt apara bilər əziz tamaşaçılarımız. Ki, əslində mən qutardım. Aha. Və istərdim bir sual verəm sizə ki, Şəfiqə xanım, psixologiya elmi rəssamlığa yaxındır mı? Sözsüz. Aha. Psixologiyada çünki nə üçün deyirəm? Çünki bir psixoloq kimi insan siz şəkillərə yaxınlaşırsınız, rəsimlərə yaxınlaşırsınız, doğrudan da. Burada psixologiyanın sizə nə dərəcədə köməkliyi dəyir? Əslində elə şəkillər olur ki, sən baxıb çəkirsən, orada sən elə bil ki, kopya kimi eləyirsən. Amma əgər sən öz rəsmini çəkirsənsə, orada ümumiyyətlə lazımdır. Bir neçə bilir, deyim, podxod lazımdır, onu fikirləşmək, analiz eləmək lazımdır rəsmi. Mən özüm nə qədər eləsəm, adi bir balaca bir nəyisə bir nəyisə bir rəsmi çəkmək onun mümkün deyil ki, mən onu çəkəm. Çünki psixologiyanı da çox gözəl bilirəm, amma nədənsə bizdə alınası bir şey deyil. Bu özü də bir fitri istedaddır deyərdim. Aha, artıq biz rəsmin dodaq hissələrini deyərdim, xanımın dodaq hissəsi. İstərdim ki, buna bir ad verək bu xanıma. Nə ad verə bilərsiniz bu xanıma? Və yaxud da ki, bir filmdə oynayır. Hansı filmdə, hansı obrazda siz bu xanımı məhz canlandırarsınız? Deyərdim ki, hansı bir killer bir qadın oynayır obraz kimi. Killer qadın? Bəli. Aha. Doğrudan da, bax, bunu heç mən düşünməmişdim. Burada haradasa, yenə mən deyirəm, bu nifrətlə baxır bir xanım. Bir film var, Kolumbiyana. Nəsə ona oxşadıram obrazı. Burada çox nikbin bir qadındır elə bir forma. Siz başqa bir rəsim tapmadınız çəkməyə, Şəfiqə xanım. Çünki xanım elə baxır ki, elə bilirəm bu rəsimdən çıxıb mən nəyisə bir hadisə törədəcək bizim canlı studiyamızda ki, yəni məni yaxşı çəkmədin, məni düzgün çəkmədin. Belə bir sizə elə bir gəlmir ki, bu nəsə nifrətlə baxın. Gələn həftə də siz inşallah bizim studiyamızın qonağı olacaqsınız. Amma gələn həftə təbii ki, o sizin hazır sərgilərinizi nümayiş etdirə biləcəyimi? Öz rəsimləri? Bəli. Bəli. Yəni, böyük bir formada rəsimlərinizi biz istərdik ki, bax, bir veriliş ərzində çəkilən bir rəsimdir bu. İstərdim ki, o sizin rəsimləriniz bütün tamaşaçılarımız görsün, izləyicilərimiz görsün həqiqətən də. Və ən, deyərdim, asan bir rəsim, onu çəkmək, ən asan bir rəsim nəyi siz bilirsiniz çəkmək? Əslində, mənim üçün ən asan portret çəkməkdir. Aha, bir portreti çəkmək üçün də, yəni tam olaraq hazır etmək üçün nə qədər müddət lazımdır sizə? Həm qurmaq, həm boyanım, bir neçə saat vaxt aparar. Bir neçə saatda tam bəli, olaraq hazır edirsiniz. Bəli. Aha, sizə belə müraciət eləyənlər olunmu ki, ümumiyyətlə, şəxsən özləri, məsələn, müraciət eləsin ki, mənim portretimi çəkin də? O qədər olub. Aha. Sən rəssam ola-ola sənə həmişə belə suallar gəlirlər ki, ya da müraciət edirlər. Bəli, deyirlər ki, məni çəkə bilərsən, məni çəkə bilərsən. Aha. Elə bir sima olubmu ki, siz o simanı çəkməkdə çətinlik çəkəsiniz? Bəli, olub, dəfələrlə olub. Olub, dəcə zəqazlarda da elə olub ki, baxıram, belə baxanda elə də çətin bir rəsim deyil, amma getmir, ümumiyyətlə getmir. Aha, amma yenə də, psixologiya, bəli, yenə bəli, gəlib yaxınlaşırıq psixologiyaya, bəli. Rəsimimiz, nədənsə ilhamlanmaq lazımdır. Aha, rəsimimiz nə yerdədir? Mən deyərdim ki, mən qutardım bu rəsimi. Aha, və istərdim ki, bizi izləyənlərə bunu da nümayiş etdirək, bəli, bir saat deməzdim, heç çox bir az müddətdə, yəni verilişimiz başlayandan, bəli, Şəfiqə xanım portreti yaratdı, çox gözəl bir formada həmin xanımı köçürdü bir ağ kağıza və bu kağızda da bu xanım dediniz ki, killer rolunu, amma çox qorxuram yenə də mən deyim. Bəli, əziz tamaşaçılarımız, bizə ayrılan efir vaxtı Şəfiqə xanım sona çatır.
və sizi izləyənlərə nələr vəd verə bilərsiniz? Yeni sərgiləriniz nə zaman olacaq? Onu siz dediniz yaz qabağa. Və yenilikləriniz nə olacaq? Mən həmişə çalışıram. Bir neçə təzə bir rəsmləri çəkim. Düzdür, həm sərgilər olacaq, həm də ki sizin verilişinizə də gələcəm, öz rəsmləri göstərəcəm. Gələn həftə mənim portretim hazır olacaqmı? Bəli. İnşallah. Təbii ki, onu da dəyərli tamaşaçılarımıza biz nümayiş etdirəcəyik və verilişimizin adı ənənəsi olaraq bu bizik verilişidir. Siz öz rəsimlərinizlə, bəli, bu bizik söyləyə bildinizmi? Bəli. Yetəri qədər söyləyə bildinizmi? Bəli. Təşəkkür edirəm, vaxt ayırdınız, gəldiniz, studiyamızın qonağı oldunuz və gözəl rəsim çəkdiniz veriliş boyu. Baxın, əziz tamaşaçılarımız, bu orijinalıdır, bu da kopyasıdır. Eyni bir, deyərdim, xanımın rəsimini gözəl bir formada çəkdi. Təşəkkürümü bildirirəm, çox sağ olun. Siz sağ olun. Var olun və uğurlar arzu edirəm sizə. Bəli, əziz tamaşaçılarımız, bizə ayrılan efir vaxtı sona çatdı. Mən hər zaman sağollaşanda bu sözləri mütləq söyləyirəm. Biz gedirik ki, gələn həftə yenə sizin qarşınıza gələ bilək. Sağ olun, sağlıqla qalın, bu biziklə qalın. Hələlik.